Əli Həsənovun ailəsinə məxsus 6 şirkət ləğv olunur. Prezident Administrasiyasının ləğv olunmuş İctimai Siyasi Məsələlər Şöbəsinin müdiri Əli Həsənovun ailəsinə məxsus Bakı 24, Kaspi Az, Mətbuat Evi, Golden Prince, MMC-lər, eləcə də Kaspi MTK-nın ləğv olunduğunu elan edib. Bu barədə İqtisadiyyat Naziri yanında Dövlət Vergi Xidmətinin Vergilər qəzetinə istinadla xəbər veririk. Məlumata görə, kreditorlar 2 ay ərzində tələblərini şirkətlərin dövlət qeydiyyatına alındığı Bakı şəhəri Səbail rayonu Fikrət Əmirov küçəsi 1 ünvanına bildirə bilərlər. Xatırladaq ki, adları çəkilən kommersiya qurumlarına əsasən Əli Həsənovun həyat yoldaşı Sona Vəliyeva, oğlu Şamxal Həsənli və yaxın qohumu Azər Vəliyev rəhbərlik edir. You